Dövlət Gömrük Komitəsi yanında İctimai Şura üzvlərinin və media nümayəndələrinin Naxçıvana 2 günlük səfəri başlayıb. Səfər çərçivəsində gömrük sistemində aparılan təkmilləşdirmələrlə bağlı rəsmiləşmə prosesində reallaşdırılan yeniliklər diqqətə çatdırılıb. Həmçinin qonaqlara hədəf mərkəzi, elektron məlumat lövhəsi, vətəndaşların müraciətləri və digər proseslərlə bağlı ətraflı məlumat verilib. Naxçıvan Baş Gömrük İdarəsinin rəisi Vüqar Əliyev, Gömrük İnzibatçılığı Baş İdarəsi, Gömrük Tənzimlənməsi İdarəsinin rəisi Cəfər Quluzadə və Dövlət Gömrük Komitəsi yanında İctimai Şuranın sədri Ramil Əliyev, Muxtar Respublikanın iqtisadi təhlükəsi sisteminin formalaşdırılması, gömrük və ticarət münasibətlərinin qurulması istiqamətində həyata keçirilən kompleks tədbirlərdən, son dövrlərdə Azərbaycan gömrük tərəfindən rəqəmsal həllər əsasında reallaşdırılan layihələr barədə məlumat veriblər. İştirakçılar ərazidəki gömrük infrastrukturu ilə tanış olub, yüklərin X-ray müayinəsindən keçirilməsi və rəsmiləşdirilməsi prosesini izləyiblər. Xidmət keyfiyyətinə Nəzarət İdarəsinin rəisi Adil Muradov isə qeyd edib ki, bu ilin yanvar ayında istifadəyə verilən Dövlət Gömrük Komitəsinin avtomatlaşdırılmış risk analizi sistemi Arasın tətbiqindən sonra sərhəd keçmə müddəti 2 dəfəyə yaxın azalıb. İştirakçılar rəsmiləşmə mərkəzində və sərhəd buraxılış məntəqələrində sərhəd keçmə prosesləri və eyni zamanda rəsmiləşmə mərkəzində gömrük rəsmiləşməsinin həyata keçirilməsi prosesləri ilə yaxından tanış olmuşlar. Onların gömrük laboratoriyasında mallar barədə gömrük ekspertizasının həyata keçirilməsi, xidməti itlərin narkotik vasitələr, nəqliyyat vasitələrində olan narkotik vasitələr, çantalarda, bagajlarda olan narkotik vasitələrinin aşkar edilməsi üsulları, eyni zamanda mallara fiziki baxışın həyata keçirilməsi prosesi barədə məlumatlar verilmiş və onlar bu prosesləri əyani şəkildə izləmişlər.